Möhtərəm müsəlmanlar, öncə özümə, sonra sizə uca olan Allahdan ona yaraşar şəkildə qorxmağı tövsiyə edirəm. Möhtərəm qardaşlar, müsəlmanların düsturu olan Quran-ı Kərimi oxumaq, Quran-ı Kərimi anlamaq hər bir müsəlman, qadın və kişinin üzərinə düşən ən böyük məsuliyyətdir. Dinini öyrənmək istəyən, dini vacibləri bilmək istəyən, Allahın əmrlərini öyrənib onu tətbiq etmək istəyən, qadağanlarını bilib ondan çəkinmək istəyən, ləbuddur ki, Allahın kitabına ehtimam və önəm versin. Çünki Allahın nazil etdiyi bu şəriət, Allahın nazil etdiyi bu din kitabında və Muhammed sallallahu aleyhi ve sellemin sünnəsindədir. Əgər bizlər bugünkü gündə Allahın kitabını anlayaraq oxuyarıqsa, Muhammed sallallahu aleyhi ve sellemin sünnəsinə baxarıqsa, tövhidə dair, tövhidin əhəmiyyətinə dair, tövhidin səmərəsinə dair nə qədər ayələrin, nə qədər nasların olduğunu açıq-açıq bilmiş olarıq. Əziz qardaşlarım və möhtərəm müsəlmanlar, bugünkü xütbəmiz uca Allahın izni ilə tövhidin əhəmiyyəti və tövhidin səmərəsi haqqında olacaq. Möhtərəm qardaşlar, kimsə istəsə ki, tövhidin əhəmiyyəti haqqında bir kitab yazsın və yaxud da tövhidin əhəmiyyətini bir kitabda yazaraq cəm etsin, bu ona deyər ki, mümkün deyil. Tövhidin əhəmiyyəti haqqında əgər yazılası olsa, böyük cildlər belə yazılsa, onu həsr eləyib, yəni onu tamamlamaq qeyri-mümkündür. Qeyri-mümkün olmasa da, bugünkü xütbədə özümə, sizə və bütün müsəlmanlara hatırlatmaq istəyirəm tövhidin əhəmiyyətinə dair bir neçə məsələ. Birinci məsələ, tövhid, əziz qardaşlarım, tək Allaha ibadət etmək deməkdir. Allah Azzə və Cəllənin ibadətdə təkləmək deməkdir. Tövhid, bütün tağutları və Allahdan başqa ibadət olunanları tərk etmək deməkdir. Ona görə bunu bilməmiz, müsəlman olaraq yaşamağımız üçün əsas şərtlərdən biridir. Tövhidin əhəmiyyətinə dair ən birinci məsələ odur ki, Allah Azzə və Cəllə bütün insanları və bütün cinləri əsas yaratma məqsədi odur ki, tək ona ibadət etsinlər, Allah Azzə və Cəlləyə şərik qoşmasınlar və yaxud da ibadətin hər hansı bir növünü Allahdan başqasına sərf etməsinlər. Allah Azzə və Cəllə Quran-ı Kərimdə Əz-Zəriyyət surəsinin 56-cı ayəsində buyurur: وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yarattım. Əsas insanın bu dünyada oluş məqsədi, sənin bu dünyaya gəliş məqsədin Allah Azza və Cəlləni ibadətdə təkləməyindir. Allah Azza və Cəlləyə ortaq qoşmamağındır. Allahın yarattığı məxluqlara haqq olmadıqlarına görə ibadətin hər hansı bir növünü sərf etməməlindir. Çünki əziz qardaşlarım, ibadətin tamamı, baxın, ibadətin tamamı Allahı tanımağın tamamına bağlıdır. Bir insan Allah Azza və Cəlləni nə qədər çox tanıyırsa, o qədər ibadəti Allah Azza və Cəlləyə sərf edir və o qədər Allahdan daha çox qorxur. Sələflərdən birinin gözəl bir sözü var: Mən kənə ərafu billəhi kənə əxşələhu. Kim Allah Azza və Cəlləni daha çox tanıyarsa, ondan daha çox qorxar. Allahdan olan qorxunun ən böyük nişanəsi tək Allaha ibadət etməkdir. Allah Azzə və Cəllə elmlə Allahdan qorxmağın nişanəsi olaraq Quran-ı Kərimdə buyurur ki: İnnəmə yaxşəllaha min ibadihil uləmə. Həqiqətən Allahdan ona yaraşar şəkildə onu tanıyan uləmə bəndələri qorxar. Ona görə bugünkü gündə elm öyrənmək, tövhidi öyrənmək, Allah Azzə və Cəllənin insanlar üzərindəki haqqını öyrənmək hər bir müsəlman, qadın və kişinin üzərində vacibdir. Möhtərəm qardaşlar, Allah Azzə və Cəllə heç bir insanı boşu-boşuna yaratmayır. Faydasız yerə yaratmayır. Necə desək ki, havayı yerə yaratmayır. Çünki Allah yaratdığı hər bir şeydə hikmət var. Bu hikmətin bəziləri insanlara bəllidir,
bəziləri isə bəlli deyil. Bəlli olmaq olsa da, olmasa da, bir müsəlman bir müsəlman kimi etiqad etməlidir ki, Allah Azza və Cəllə heç bir şeyi boşu-boşuna faydasız yerə yaratmayıbdır. Çünki sağlam fitrətə görə və düzgün ağla görə heç bir olan şeyin səbəbsiz yerə olmadığı məlumdur. Ancaq fitrətində pozurluq olan, ağlında xəstəlik olan insanlar istisna. Adicə insanların düzəltdiyi şeylərə biz nəzər salsaq, bəzən desək ki, bu şey boşu-boşunadır, insanların bu xoşuna gəlməz, sənin bu iddianı yalancılıqdan və səfihlikdən hesab edərlər. Adicə baxın, insanların gündəlik istifadə etdiyi maşınlar, əyinlərinə giydikləri paltarlar, yedikləri qidaların bir çox növlərini insanlar düzəltmişdir. İnsanlar onları düzəltmişdir. Allahın yaratdığı torpaqdan, Allahın yaratdığı neftdən, Allahın yaratdığı taxtadan, Allahın yaratdığı dəmirdən istifadə edərək özlərinin mənfəəti üçün bəzi şeylər kəşf etmişdilər. İnsanların kəşf etdiyi bu alətlərə sən desən ki, maşın boş şeydir, mənasız şeydir, onu boşuna düzəltmişsən, dünyanın özünü ağıllı sayan kafirləri sənə deyər ki, sənin ağlın işləmir ya da fitrətin pozuqdur. Çünki hamı bilir ki, maşın insanların mənfəətinə görədir. Əgər insanların düzəltdiyi bir şeyi, əgər sən desən ki, boşu-boşuna düzəldilir, bu sözünə görə ağlında və fitrətində ittiham olarsansa və sən necə ittiham olunmağa layiq deyilsən ki, səni Allah yaradıb və sən deyilsən ki, Allah da məni boşu-boşuna yaradıb. Və sən deyirsən ki, öldükdən sonra məni apar atkirəm. Və sən deyirsən ki, yemək və içmək üçün yaradılmışam. Sən deyirsən ki, insana yemək və içmək qalır. Bunların heç biri doğru deyil. Allah Azza və Cəllə səni boşu-boşuna yeməyin, içməyin, sonra da ölüb getməyin üçün yaratmayın. Allah Azza və Cəllə səni bu dünyada yaradıb ki, ona ibadət edəsən. Tək Allaha ibadət edəsən. Allahdan başqa ibadət olanların hamısını rədd eləyəsən, onların heç birinə haqqı olmadıqlarına görə ibadətin heç bir növünü sərf etməyəsən, Allah səni bunun üçün yaradır. Əgər sən bu yaradılış qayəni məqsədini bilməzsənsə, qiyamət günü cəhənnəmdə sənin heç bir köməkçin və yardımcın olmadan əbədi şəkildə yanmağa məhkum olacaqsan. Əziz qardaşlarım, Allah Azza və Cəllə insanları yaradıb ki, ona bağlansınlar, Allaha bağlansınlar, qəbirlərə deyil, ziyaratlara deyil, pirlərə deyil, hakimlərə deyil. Allah Azza və Cəllə insanları yaradıb ki, tək Allaha bağlansınlar, ümidləri tək Allaha olsun, qorxuları yalnız və yalnız Allahdan olsun, duanı yalnız Allahdan istəsinlər, ancaq Allaha sığınsınlar, ancaq Allaha əlaqsınlar. Ancaq nəzirlərini Allaha etsinlər, ancaq qurbanlarını Allaha kəssinlər, namazlarını Allah üçün qılsınlar. Bunların heç birində Allahdan başqasının payı yoxdur. Qul innə salati və nusuki və məhiyyəyə və məti lilləhi rabbil aləmin lə şərikə ləhu və bizəlikə umirtu və ənə əvvəlül müslimin. De, namazım da, qurbanım da, həyatım da, ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Onun heç bir şəriki yoxdur. Bununla əmr olundum. Yəni, tövhidlə əmr olundum. Və mən ilki müsəlmanlardanam. Möhtərəm qardaşlar, dinimizi, həyat tərzimizi, bütün hamısını, həqiqətini bilmək üçün yeganə bir dənə vəsilə var. O da Allahın kitabını anlayaraq oxumaq və Muhammed sallallahu aleyhi ve sellemin sünnəsini dərk edərək başa düşməkdir. Bugünkü gündə insanların dini mərifətinin yoxsulluğuna görə, dini bilgilərinin nazikliyinə görə, savadsızlıqlarına və cahilliklərinə görə onları yaradan uca Allah tərk edib, Allahdan başqa olar kimi məxluq olan insanlara ibadəti sərf edirlər. Qəbirlərin ətrafında tavaf edirlər, qurban kəsirlər, Allahdan başqasına baxırsan ki, səfih-səfih, bütlə əlləri ilə düzəldilmiş daşlara səcdə edirlər. Əgər bir insanda zərrə qədər Allahı tanımaq olarsa, Allahın əzəməti bir insanın qəlbində olarsa, əgər bir insanda Allah sevgisi olarsa, əgər bir insanda cənnət ümidi olub cəhənnəmdən qorxmaq olarsa,
Allah'ı koyup da onun kimi aciz olan, ondan da daha aciz olan, cansız ve dünyada hiçbir şeye kadir olmayan kimselere ibadetin her hansı bir ömrü sarf edebilir mi? Her mühterem kardeşim. Muhammed sallallahu aleyhi ve sellem bu dini bu şekilde olması için böyle bir inancın, böyle bir inancı yer küresinden ve insanların kalplerinden çıkartma için gelmişti. Aziz kardeşlerim, tevhidin ehemmiyetine dair ikinci mesele odur ki, tevhidin üzere yaratmıştır Allah azze ve celle insanları. Her bir insan bu dünyaya geldiği zaman onun kalbinde tevhid, onun kalbinde Allah'ın azameti vardır. Siz körpe uşakları, hele fitreti pozulmamış, hele aklı çaşmamış, sağlam insan, balaca körpe uşakları, bir tane soruşuyla Allah haradadır. Bakacaksın ki körpe uşak elini veyahut da gözünü sema ve göy tarafa kaldırır. Çünkü insanın fitretinde Allah azze ve celle öz varlığını koymuştur. Allah diyende insanın eli veyahut da göze göy tarafa kalkmaya mahkumdur. İnsanlar var ki inatkarlık ucbatından Allah'ın varlığını inkar edirler. Öldükten sonra dirilmeyi inkar edirler. Kıyamet günü ettiği amellere göre Allah'ın kabağında durup hesaba çekileceği günü inkar edirler. Ama dara düştükleri zaman, ölümü ettikleri zaman, hastalendikleri zaman, arzularına çatmak istedikleri zaman tek olan Allah'a el açıp ona ümit bağlayıp ondan köpek isteyirler. Ona göre Allah Azze ve Celle kimler onu genişlikte ve rahatlıkta, sadece genişlikte ve rahatlıkta yada salırsa Allah da onları dara düştükte yada salmıyor. Sen Allah'ı her zaman yada sal ki Allah da seni her zaman yada salsın. Allah Azze ve Celle Rum suresinin 30. ayetinde buyurur. فَاَقِمْ وَجْهَكَ لِلْدِّينِ حَنِيفًا فِطْرَةَ اللّٰهِ الَّتِي فَطَرَ النَّاسَ عَلَيْهَا لَا تَبْدِيلَ لِخَلْقِ اللّٰهِ ذَٰلِكَ الدِّينُ الْقَيِّمُ وَلَاكِنَّ اَكْثَرَ النَّاسِ لَا يَعْلَمُونَ Sen bir hanif kimi yüzünü dine taraf çevir. Yani bir doğru dürüst Müslüman kimi yüzünü hakka taraf çevir. Allah'ın insanlara halk ettiği şuuru, şuurlu mehluk gibi verdiği fitret budur. Allah'ın yarattığını hiç cür değiştirmek olmaz. Doğru din budur. Lakin insanların çoğu bunu bilmir. Muhammed sallallahu aleyhi ve sellem sahih hadiste buyurur. Kullu mevludin yuladu alel fitra fe abavahu yuhavidanihi av yunassiranihi av yumeccisanihi. Her bir dünyaya gelen evlat, her bir dünyaya gelen uşak fitret üzere, yani Allah'ı sağlam şekilde tanıyarak dünyaya gelmiştir. Onu validenleri Yahudi edir, onu validenleri haçperest edir, onu validenleri ateşperest edir. Ona göre aziz kardeşlerim bakın, sağlam insan öz başına bırakılarsa onun Allah'ı tanımamağı mümkün değil. İnatkarların, kafirlerin ve münafıkların, Allah Azze ve Celle'nin varlığında şüphesi olan insanların esas bu hala düşmesinin sebepleri harici tesirlerdir. Bu bakımdan dostlar, bu bakımdan valideyn, bu bakımdan vazife veyahut da şeytan veyahut da başka harici sebepler. Ona göre kim bugünkü günde Allah Azze ve Celle'nin, kimin Allah'ın varlığında şüphesi varsa, kimin Allah Azze ve Celle'nin kudretinde şüphesi varsa, öldükten sonra Allah insanları tekrar dirildir, hesaba çekeceğinden şüphesi varsa, o insan öz fitretini, o insan öz ağlını ittiham etmelidir. Her şeye kadir olan Allah'ı değil. Aziz kardeşlerim ve mühterem Müslümanlar, hemçinin tevhidin ehemmiyetine dair olan meselelerden Allah Azze ve Celle gönderdiği bütün peygamberleri, adı Kur'an-ı Kerim'de geçen 25 peygamber, Kur'an-ı Kerim'de adı zikredilmeyen peygamberler, adlarını bildiğimiz ve bilmediğimiz peygamberlerin hamısını uca Allah göndermiştir ki tek ona ibadet olunsun. Peygamberlerin geliş meksedi tevhidi yerine getirmek, tek Allah'a ibadet etmek, ona hiçbir şeyi şerik koşmamaktır. Allah Azze ve Celle El-Enbiya suresinin 25. ayetinde buyurur.
وما أرسلنا من قبلك من رسول إلا نوحي إليه أنه لا إله إلا أنا فاعبدون. Senden evvel öyle bir elçi göndermemişik ki benden başka hiçbir mabud, benden başka hak hiçbir mabud yoktur. Bana ibadet edin diye vahyetmeye. Bütün peygamberler, gelen bütün peygamberlerin şeriatı bu olmuştur. Her bir peygamber öz kavmine demiştir ki ey kavmim, terk olan Allah'a ibadet edin, Allah'tan başka ibadet olan her şeyi terk edin ve Allah Azze ve Celle'ye geldiği şekilde şerik koşmayın. Allah Azze ve Celle hemçinin Nahl Suresinin 36. ayetinde buyurur: وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ اُمَّةٍ رَسُولًا اَنِ اَعْبُدُ اللّٰهَ وَاَجْتَنِبُ الطَّاغُرُ. Biz her ümmete Allah'a ibadet edin, tağuttan uzak olun diye elçi göndermişim. Muhterem kardeşler, bu ayenin de mensubu ki Allah Azze ve Celle değil ki Allah'tan başka ibadet olan ne varsa onların hamısını terk edin. İster melekler olsun, ister şeytanlar olsun, ister kabirler olsun, ister pirler, ister ziyaratlar, ister bütler, ne olursa olsun Allah'tan başka hiçbir şeye ibadeti sarf etmeyin. Eğer bilmek isterseniz peygamberlerin ümmetini neye çağırdığını bakarsınız. A'raf suresinin 59. ayetine, A'raf suresinin 73. ayetine, A'raf suresinin 85. ayetine. Tevhidin ehemmiyetine dair olan meselelerden biri de mükerrem kardeşler, nazil olan kitapların hamısı. Bilirik ki Allah Azze ve Celle Zabur'u nazil edip Davud Aleyhisselam'a, Tevrat'ı nazil edip Musa Aleyhisselam'a, İncil'i nazil edip İsa Aleyhisselam'a, Kur'an-ı Kerim'i nazil edip Muhammed Sallallahu Aleyhi ve Sellem'a. Bunlardan alamet Allah Azze ve Celle suhuflar, Allah Azze ve Celle berekler ve peygamberleriyle müftelif cüre yollarla Allah Azze ve Celle vehiyle nazil etmiştir. Bütün nazil olan kitaplar, bütün nazil olan kitaplarda esas mekser, esas hedef Allah Azze ve Celle'ye tek ibadeti öğretmektir. Allah'tan başka ibadet olanların hamısını terk etmektir. Allah Azze ve Celle Hud suresinin 1. ve 2. ayetinde buyurur: Elif lam ra, kitabun uhkimet ayatuhu thumma fussilet min ladun hakimin habir en la ta'budu illa Allah inna lakum minhu nadhirun ve bashir. Müdrik, her şeyden haberdar olan Allah tarafından ayetleri mükemmelleştirilmiş, sonra da etrafına izah edilmiş bir kitaptır bu kitap. Bu ona göredir ki Allah'tan başkasına ibadet etmeyesiniz. Hakikaten ben onun tarafından size haberdar, ben onun tarafından sizi haberdar eder ve müjdeleyen. Bu kitabın, Kur'an-ı Kerim'in ve Kur'an-ı Kerim'den evvel nazil olan kitapların esas meksedi tek Allah'a ibadet etmek ve Allah'tan başkasına ibadet etmeyi terk etmektir. Hemçinin aziz kardeşlerim, açık aşkar şekilde bellidir bunların hamısı. Kimler peygamberlerin getirdiği şeriyete iman getiriblerse, Kur'an-ı Kerim'i Allah'ın nazil olarak nazil ettiği kitabın olduğunu kabul ederse, Allah'ın varlığına inanırsa, peygamberlere inanırsa, mümkün değil. Bunlara gerçek şekilde iman getirmişse mümkün değil. Öyle olduğu halde Allah'ı terk edip Allah'tan başkasına ibadeti her hansı bir mevri sarf etsin. Allah Azze ve Celle'den dilerim ki bizlere eşit faydalardan etsin. Bilmediklerimizi öğretsin, bildiklerimizi amel etmeyi nasip eylesin. Ve akulü ve tesma'un ve estağfirullahilazim aleyhi ve lekum ve lisairi muslimin min kulli zem fe estağfiruhu innehu huvel gafurur rahim. Elhamdülillahi ve kefa ve salatu ve selamu ala nebiyyillahi Mustafa وعلى آله وأصحابه المجتبى ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Tevhidin ehemmiyetine dair olan meselelerden biri de mühterem kardeşler, her bir Müslümanın üzerine bilmesi vacip olan, üzerine devlet etmesi vacip olan mesele tevhiddir.
bütün insanları ilk öncə tövhidə dəvət etmək lazımdır. Bu tövhidin ən önəmli məsələlərindən biridir. Tövhidin əhəmiyyətində dəlalət edən ən böyük məsələlərdən biridir. Çünki dinimizdə insanları ilk öncə tövhidə çağırmaq lazımdır. Tövhidi bilməyən insanın, tövhidi olmayan insanın etdiyi əməllər qiyamət gününə fayda verməyəcək. Bu dünyada müşrik olaraq olan insan nə qıldığı namaz, nə tutduğu oruc, nə etdiyi həcc ona fayda verməyəcək. Müşrik olaraq Allahdan başqasına ibadəti sərf edərək, tövbə etmədən ölən insan əbədi cəhənnəmdə qalacaq. Orada onun heç bir köməkçisi olmayacaq. İnnehu men yüşrik billah fəqad harramallahu aleyhin cənnə və məqrahun nəhr və məlizzalimin min ənsar. Həqiqətən kim Allah Azza və Cəllə şərik qoşarsa, Allaha ortaq qoşarsa, Allahı qoyur, qəbirlərə, bütlərə, pirlərə, insanlara, hakimlərə ibadət edərsə, Allah ona cənnəti haram eləyər. Onun gedəcəyi yer cəhənnəm olar. Orada onun heç bir köməkçisi olmaz. Allah Azze ve Celle başqa bir ayədə buyurur. İnna Allah la yaghfiru an yushraka bihi ve yaghfiru ma dun zalika limen yasha. Həqiqətən Allah ona şərik qoşmağı əsla bağışlamır. Ondan aşağı olan günahları istədiyi kəsə bağışlayar. Əgər bir insan bu dünyada Allah'a ortak koşarak ölerse, şerik koşarak ölerse, tövbe etmeden Allah'ın dergahına giderse, şüphesiz şekilde o insana cennet haramdır. Asla cennete girmeyecek. Cennete neyin ki girmek iğne bile durmayacak. O insan cehennemde ebedi olarak kalacak. O cehennem ki orada ne yanıp kurtarmayacak ne de cehennemden çıkmayacak. Her yanıp kurtardığı zaman Allah onun bedenini yenileyecek ki azabı tezden batsın. Kullemə nadicət cülüdürüm. Bəddəlləhəm cülüdən hayrə haliyyəzüqül əzəb. Onların her dərləri yanıp kurtardığı zaman dərlərini yenileyecek ki azabı tekrar batsınlar. Ona göre bir insan Allah'a ortak koşursa, gidip ziyaretlere ibadet edirse, birlere ibadet edirse, Allah'ı koyup da başka mahluklara ibadet edirse o insan Allah'ın zatını tehdit etmiş olur. Allah'ı küçümsemiş olur. Allah'ın hakkını girmiş olur. Ona göre de Allah Azze ve Celle o insanı asla bağışlamıyor. Ona göre siz kardeşlerim, ilk davetimiz tevhidin üzerinde olmalıdır. Muhammed sallallahu aleyhi ve sellem Muaz bin Cebel radıyallahu anh'ın Yemen'e gönderirken buyurur ki İnneke te'ti kavmen min ehlil kitab فَلْيَكُنْ اَوَّلَ مَا تَدْعُوهُمْ اِلَيْهِ شَهَادَةَ اَلَّا اِلَيْهِ اللّٰهِ Sen haçperest olan bir kavmin yanına gidirsen ey Muad, onları ilk davet ettiğin şey Allah'ı ibadette teklemek, ona hiçbir şey şerik koşmamak olsun. Aziz kardeşlerim, çünkü emellerin gamı tevhidin sağlamlığına bağlıdır. İnsanın tevhidi ne zaman bozuk olursa, insan ne zaman müşrik olursa, o ettiği emel ona kıyamet günü fayda vermeyecek. Allah Azze ve Celle Kur'an-ı Kerim'de Tövbe Suresinin 17. ayasında buyurur. مَا كَانَ لِلْمُشْرِك۪ينَ اَنْ يَعْمُرُوا مَسَاجِدَ اللّٰهِ شَاهِد۪ينَ عَلَى أَنْفُسِهِمْ بِالْكُفُرِ اُولَٰئِكَ حَبِطَتْ اَعْمَالُهُمْ وَفِي النَّارِهُمْ خَالِدُونَ Müşrikler küfür ettiklerini bildikleri halde onlara Allah'ın mescitlerini abadlaştırmak yani dikmek yaramaz. Onların əməlləri puça çıxmışdır. Onlar orada əbədi qalacaqlar. Çünki tövhid əməlin qəbul olunması üçün şərtdir. Sən əgər müşriksənsə, sən kafirsənsə, sən Allah'a inanmırsənsə, min dəfə namaz qılsan, min dəfə min məscid tikdirsən, hər əməlləri etsən, qiyamət günü etdiyin əməllər sənə fayda verməyəcək. Əgər sən salih əməlləri şirkə qarışdırsan və o şirkdən ölməzdən qabaq tövbə etməzsənsə, etdiyin müşrik salih əməllərini puç edəcək. وَقَدِمْنَا اِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْثُورًا Onların etdiklerini onları gösterip təqdim edəcəyik. Sonra etdikleri o əməlləri puç edəcəyik. Nəyə görə? Çünki bu Allah'a şərik qoşan insanların ahirətdə olan aqibətidir. Tövhidin əzəmətini, faydasını bilməmiz, əməl etməmiz və bütün yer üzündən insanları dəvət etməmiz lazımdır. Allah Azze ve Celle'den dilerim ki bizleri
tövhid əhəli olaraq yaşatsın və tövhid əhəli olaraq hüzurla köçməyi nəsib eyləsin. Allah Azə və Cələdən diləyirəm ki, son kəlməmizi tövhid kəlməsi üzrə Lə iləhə illəllah Muhammed Rasulullah kəlmə üzrə olmağı nəsib eyləsin. Allah Azə və Cələdən gözəl adları ilə, uca sifətləri ilə diləyirəm ki, bizləri peyğəmbərlərlə, sıddıqlarla, şəhidlərlə, salihlərlə və alim bəndələri ilə cəmil həşr eyləsin. Və Muhammed sallallahu aleyhi ve sellemin sahib olduğu Kövsər bulağından doya doya içməyi nəsib eyləsin. Allah Azə və Cələdən gözəl adlarıyla, uca sifətləriyle diləyirəm ki, bilərəkdən və bilməyərəkdən etdiyimiz günahları bağışlasın və bizləri, valideynlərimizi, zövcələrimizi və övladlarımızı Allah Azə və Cəllə haqdan ayırmasın və onları ibadətdə və itaətdə sabit etsin. Və Allah Azə və Cəllədən diləyirəm ki, o yerdə ki, müsəlmanlar xəstədir, Allah Azə və Cəllə onlara şəfa versin. Əsirlikdə olan müsəlmanları Allah Azə və Cəllə azad eyləsin. O yerdə ki, müsəlmanlar darda sıxıntıdadır, Allah Azə və Cəllə onları bu dardan, var sıxıntıdan azad eyləsin. Allah Azə və Cəllədən diləyirəm ki, Bəşar Əsədi və onun ordusunu və onun arzusuna yardım edən bütün kafirlər və zalimləri darmadağın eləsin. Allah Azə və Cəllə onlara elə bir bəla versin ki, onlardan sonra yeryüzünə gələn bütün zalimlərə və kafirlərə ibrət olsun. Allah Azə və Cəllədən diləyirəm ki, oradakı müsəlmanlara, yaşlılara, qadınlara, uşaqlara Allah Azə və Cəllə kömək eləsin. Allah Azə və Cəllə onları o zalimlərin zülmündən Allah Azə və Cəllə onları qorusun. Və tutduğumuz orucları, qıldığımız namazları, etdiyimiz duaları Allah Azə və Cəllə qəbul eləsin. Və sallallahu səlləm və bərik alə nəbiyyə Muhammed və alə əlihə sahbiyyə cümayin. İxlasla.com saytı tərəfindən təqdim olundu.